Salam dostlar, tez-tez suallar verirlər, qızıl nələrdə var, qızılı necə əldə edə bilərik və s. Qızıl bildiyimiz kimi dostlar, bütün elektronik əşyalarda mövcuddur. Amma bundan əlavə də və bir çox daş tiplərində, kvars və oksid qayalarda, torpaq tərkibində qızıl mövcuddur. Hətta bizim qanımızda belə 0,2 mg-a qədər qızıl mövcuddur. Və bir çox belə deyək də okaliptus və xardal bitkisi kimi bir çox bitkilərin də tərkibində çox düzi az miqdarda qızıl mövcuddur. Çünki torpağın tərkibindən köklər onu gövdəsinə soğurur dostlar. Qızıl nələrdə var? Sualını cavablamaq istəyirəm. İlk olaraq dünyada bir çoxlarımızın bildiyimiz kimi qızıl elektronik əşyalarda istifadə olunur. Qızıl onsuz da öz istifadə sahəsi çox olduğu üçün hər il çox böyük ölçüdə qızıllar elektronik əşyalarda və istifadə olunduğu sahələrdə belə deyək də geri alına bilmir və itir. Bu elektronik əşyalarda nələrdə qızıl var dostlar? Demək olar ki, gördüyünüz kimi ən çox kompüter hissələri var. Demək olar ki, kompüter hissələrinin hamısında qızıldan istifadə olunmuşdur. Burada bir neçəsini sizlər üçün göstərim dostlar. Video kart var burada dostlar. Video kartın keçiriciləri qızıldan istifadə olunmuşdur dostlar. Çip işarəlidir burada. Artıq daxilində qızıldan istifadə olunduğu və yönü göstərmək üçün qızıl işarəsi var dostlar, qızılı. Burada yaddaş tipləri hamısının daxilində qızıldan istifadə olunmuşdur. Keçiricilərdə, burada razionlarda qızıldan istifadə olunmuşdur dostlar. Və başqa detallara da baxaq. Məsələn, telefon. Telefonların hamısında qızıldan istifadə olunmuşdur dostlar. Siqnal qəbul etmək üçün qızıldan istifadə olunmuşdur və düymə yerlərində qızıldan istifadə olunmuşdur. Çiplərdə hamısında qızıldan istifadə olunmuşdur. Bunları toplamaqla refinə eləmək və qızılı yenidən saf şəkildə ələ almaq mümkündür dostlar. Burada bir neçə qızıl tərkibli hissələr göstərim dostlar. Telefon daşlarında dostlar, baxın, telefon daşlarında qızıldan istifadə olunmuşdur, nazik mikronda. Burada yaddaş tipləri var, baxın, yaddaş tiplərinin keçiricilərində qızıldan istifadə olunmuşdur və daxilindəki yaddaş tipinin özündə də qızıldan istifadə olunmuşdur dostlar. Burada gördüyünüz kimi bank kartı var, bank kartının tipində də qızıldan istifadə olunmuşdur. Bunu göstərirəm ki, yəni toplamaq istəyən insanlar marifli olsun və bilsin hansı elektron əşyalarda və nələrdə qızıl mövcuddur. Modemlərdə gördüyünüz kimi, razionlarda artıq içərdə olan jilalarda qızıldan istifadə olunmuşdur keçiricilərdə. Və burada gördüyünüz kimi mən toplamışam, xeyli toplamışam burada. Qarışıqdır, pinlər və razionlar. Keçirdilər. Burada hamısı qarışıqdır dostlar. Bunu bir sonraki videoda necə ucuz və asan yolla saf şəkildə qızılı ələ ala bilərik dostlar. Bundan sonraki videomda həmin videonu çəkmək fikrim var dostlar. Kompüter platasına bir nəzər salaq, nələrdə qızıldan istifadə olunmuşdur. Prosesor yuvasında qızıldan istifadə olunmuşdur. Burada daxildə çiplər var dostlar, materinkanın çiplərində, platanın çiplərində istifadə olunmuşdur dostlar qızıldan. Buradakı demək olar bütün razionlarda qızıldan istifadə olunmuşdur keçiricilərdə. Baxın dostlar, boksumuzu yaxşılaşdıraq. İDE slotunda da keçiricilər qızıldan istifadə olunmuşdur dostlar. Bax belə. Bundan əlavə flash kartlarda, flash kartların daxilindəki yaddaş tipində və keçiricilərində dostlar qızıldan istifadə olunmuşdur.
Burada kompüter prosesor var dostlar. Baxaq. İşlərində qızıldan istifadə olunmuşdur. Tipin daxilində də qızıldan istifadə olunmuşdur dostlar. Və bir neçə yenə hissələr göstərmək istəyirəm. Burada xarab hard disk var. Burada gördüyünüz kimi keçiricilərdə qızıldan istifadə olunmuşdur. Çiplərdə də qızıldan istifadə olunmuşdur. Notebook platası var. Yenə burada gördüyünüz kimi prosesor yuvası qızıldan istifadə olunmuşdur. Artıq buradakı keçiricilər, çiplər, yaddaş çipləri, bütün keçiricilərdə qızıldan istifadə olunmuşdur, görünür. Artıq gözlə görmək də mümkündür bunları dostlar. Baxaq. Bax belə, burada gördüyünüz kimi nadirən olur bu elektron əşyalarda bu keramik kondensator, qızılı keramik kondensator notebookda mövcuddur bir dənə. Burada baxın, daşın keçiriciləri var. Zaryadka daşının keçiriciləri burada da qızıldan istifadə olunmuşdur dostlar. Bax belə, qızıldan istifadə olunan parçaların bir neçəsini sizlərə göstərdim dostlar. Bunu da tipləri ayrıca topluyuram. Bu tipləri belə deyək də, bunlardan ayrı toplamaq lazımdır. Çünki bunlar ayrı-ayrı definə qaydaları var dostlar. Heç biri bir-birinə qarışmamalıdır və sonda keramik kondensatorlar haqqında məlumat verim dostlar. Platin qrupu metal olan paladium tərkibində paladi var dostlar. Ona görə bunu toplayıram. Demək, artıq bu hesablanmış bir hissədir. 1 kilosunda 20 qram paladium əldə olunur dostlar. 1 kilosunda yarım kilo toplasanız, mən artıq 200 qram toplamışam. İnşallah yarım kilo olsa sizin üçün refinə edəcəm və video çəkəcəm. Belə deyək, təkcənə paladium mövcud deyil. Gümüş çoxdur, mən gümüşə önəm vermirəm dostlar. Gümüş dəyməz, yəni zəhmətə dəyməz gümüşdə. Və keramik kondensatorların da belə deyək də, tək paladium deyil, gümüş də var dostlar. 1 kilosunda 200 qrama yaxın, belə deyək də, demək olar 200 qram gümüşdə mövcuddur. Gümüş və paladium ikisi bir aradadır dostlar, ona görə də bu fərqli refinə olunur dostlar. Fərqli refinə qaydaları var dostlar bunların. Burada gümüş, sırf gümüş tərkibli hissələr də var dostlar. Burada göstərmək istəyirəm bir neçə hissələri. Tantalum kondensatorlar var dostlar. Tantalum kondensatorlar, aha. Burada da sarı tantalum kondensatorlar. Təkcə gümüş tərkiblidir dostlar. Bir neçə diod tipləri də var. Diodlar da var ki, onlar da gümüş və qızıl tərkiblidirlər dostlar. Burada gördüyünüz bu qara diodlarda da qızıl, gümüş istifadə olunmaqdadır dostlar. Mən sırf paladium tərkibli olan hissəni topluyuram dostlar. Bir də qızıl tərkibli hissələri. Çiplər ayrı toplanılır, çünki çiplər belə deyək də, üzərləri bağlı olduğu üçün fərqli refinə qaydası var bunların dostlar. Bunlar qarışmır başqa razyonlar və pinlərlə, keçiricilər və pinlərlə qarışmır dostlar. Gördüyünüz kimi pinlər altda qalıb dostlar. Çoxdur, yəni pinlər çoxdur, altda qalıb. Toplamışam, pinləri göstərmək istəyirəm sizə. Baxaq dostlar, pinlərə. Baxın, pinlər. Qızıl tərkibli pinlərdir bunlar dostlar. Və əlavə olaraq istifadə elədiyimiz əşyalarda da qızıl mövcuddur dostlar. Əlimdə olan əşyalardan ikisini sizə göstərmək istəyirəm. Məsələn, burada saat var dostlar. Saat üzəri qızıl ilə örtüklü saatdır dostlar. Bunu da refinə etmək olar. Bunun da refinə qaydası fərqlidir dostlar. Kompüter detalları və ya siplərlə refinə olunmur. Çünki bunun belə deyək də, atıq
metalı çoxdur dostlar. Ona görə bu da fərqli bir üsulla rəfinə olunur dostlar. Sonda ev əşyalarından gördüyünüz kimi ev əşyaları var, nəlbəkilər, boş qaplar və stakanlar var ki, sovetdən qalma. Bunların da hamısında qızıldan istifadə olunmuşdur dostlar. Bunlar qızıldır, həqiqətən qızıldır, rəfinə olunur. Çox asan şəkildə bu rəfinə olunur. Çünki qızıldan başqa burada belə deyək də asidin təsir edəcəyi heç nə yoxdur. Ona görə də bu çox asanlıqla rəfinə olunur və belə deyək də bir çox yerlərdə, zibilliklərdə belə əşyalar qırıntıları, qızıl tərkibli ev əşyaları, qırıntıları həddən artıq çoxdur və bunun üçün bir videoda çəkmək fikrim var dostlar. Toplayaraq belə əşyaları rəfinə etmək və onu sizlərə göstərmək məqsədi ilə video çəkmək fikrim var. İnşallah gələcək videolarda bu da olacaq. Təşəkkürlər dostlar. Kanalıma abunə olun və bu tip videolarımızın davamını görmək istəyirsinizsə kanalıma abunə olun. Gələcək videolarımızda bir çox daş, qaya tiplərindən qızıl necə analiz olunur və qızıl necə rəfinə olunur, bunları da sizlərə göstərəcəm dostlar. Təşəkkürlər, çox sağ olun.